Ermənilərin Azərbaycanın Xocalı şəhərində törətdiyi soyqırımın 28-ci ili tamam olur. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni hərbi birləşmələri Rusiyanın 366-cı mot atacağının köməklə Xocalı şəhərini işğal edərək burada yaşayan dinc əhaliyə, azərbaycanlılara qarşı soyqırım törədib. Mühasirəyə alınan şəhərin 2500 sakini xilas olmaq üçün Ağdam istiqamətində hərəkət edib. Lakin pusquda dayanan ermənilər dinç sakinləri gülləbaran ediblər. Əsrin faciəsi olan Xocalı soyqırımı nəticəsində 63 uşaq, 106 qadın, 70 qoca və qarı olmaqla 613 Xocalı sakini qətlə yetirilib, 8 ailə tamamilə məhv edilib. Rəsmi hesablamalara görə qanunsuz erməni silahlı birləşmələri tərəfindən Xocalı şəhərinə işğal edilməsi ilə əlaqədar Azərbaycan dövlətinə və vətəndaşlarına 170 milyon Amerika dolları ziyan dəyib. Xocalı soyqırımının il dönümü hər il Azərbaycan və dünyanın bir çox ölkəsində hüzünlə qeyd olunur. Allah bütün şəhidlərimizə rəhmət eləsin.